5 dəqiqə atır ya bunu, 5 dəqiqə. 3 dəqiqə 33 saniyə qoymuşam. Deyək işte. Sən çıxartdın, qoydun özü gəldi başladı yeməyə. Burandı bilən. Öyrəş biləcə onu ölmək asan tonsun. Birinci gidir onu bir. Dəmirdə yenə pardon tapaq, bismillah. Arxada fazildə satılma. Arxalarda, yuxarda. Deyim mən hər qısım. Gedə. Gedə, Neçədən ədəm var? 2, 4, 6 6-dan burda 4-dən 24 24-dən ha Yox, əyər 3, 3, 3, 3, 3, 3, 12-dən Burayla 12-dənə gelir 2, 4, 6-dən bura Hə, 6-dən 24-dən ha Bu simismarın başını nətər eləyir? Bazı simismar bəs eləyir Başa gedir də. Yiyir, yox bunu. Escape elə deyib, bu da qayıdıb baxacaq oradan. Beşdən. Arı gitti. Yox oldu.